Oktyabrın 14-də Xırdalan şəhərində yerləşən Bakı Dövlət İqtisadiyyat və Humanitar Kollecinin konfrans zalında Azərbaycan Respublikasının dövlət müstəqilliyinin yaranmasının 24-cü il dönümü münasibətilə tədbir keçirilib. Tədbirdə Abşeron rayon Ağsaqqallar Şurasının sədri, əməkdar müəllim Nadir Ağayev, Yeni Azərbaycan Partiyası, Abşeron rayon Gənclər Birliyinin sədri Elgün Hümbətov, mətbuat nümayəndələri, kollecin pedagoji kollektivi və 326 nəfər tələbə iştirak edib. Giriş nitqi ilə tədbiri açıq elan edən Ağsaqqallar Şurasının sədri Nadir Ağayev bildirib ki, 1991-ci ildə yaranmış tədaq şəraiti nəticəsi olaraq Azərbaycan parlamenti avqustun 30-da müstəqillik bəyannaməsini, oktyabrın 18-də isə müstəqillik haqqında konstitusiya aktını qəbul edib. Lakin o zaman ölkənin daxilində və xaricində vəziyyət heç də ürək açan deyildi. Bunun məntiqi nəticəsi kimi müstəqilliyimiz böyük sual altında idi. Bu baxımdan müstəqilliyimiz tarixində 1993-cü il müstəsna əhəmiyyətə malikdir. O zamanki mürəkkəb durumu təhlil edən ziyalılarımız Heydər Əliyevə üz tutdu. Xalqımız isə onu prezident seçdi. Sonra çıxış edən Yeni Azərbaycan Partiyası Abşeron rayon Gənclər Birliyinin sədri Elgün Hümbətov Azərbaycan xalqının ən əlamətdar bir tarixi hadisənin öz dövlət müstəqilliyinin bərpa etməsinin 24-cü il dönümü münasibəti ilə tədbir iştirakçılarını təbrik edib. O bildirib ki, müstəqilliyimizi əldə etdikdən sonra hər il 18 oktyabr günü xalqımız tərəfindən bayram günü kimi qeyd olunur. Ölkəmizdə və eləcə də rayonumuzda aparılan böyük abadlıq quruculuq işləri barədə geniş məlumat verdi. Son 10 il ərzində Heydər Əliyev siyasətini inamla davam etdirən Prezidentimiz Cənab İlham Əliyevin ölkəmizin inkişafında misilsiz xidmətləri olduğunu vurğuladı. Daha sonra çıxış edənlərdən Bakı Dövlət İqtisadiyyat və Humanitar Kollecinin tədris işləri üzrə direktor müavini İradə Xudiyeva, tərbiyə işləri üzrə direktor müavini Arzu Ağayeva, tarix müəllimi Yeganə Əhmədova, gənclərdən Şamu Əliyev, Hüseynli Hüseyin və Nigar Səfərova xalqımızın hər zaman tarix boyu mübariz, azadlıq uğrunda fədakarcasına vuruşduğunu bildiriblər.